Salam kanalımızın izləyiciləri. Bu gün Abşeron rayonu Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksində 9 mərtəbəli binanın 5-ci mərtəbəsində qazı, suyu, işığı, kamera müşahidə sistemi, lifti, yəni hər bir şey olan yeni bir mənzilimiz satışa çıxıb, sizlərə təqdim edək. Mənzilimizdə bahalı əşyalardan istifadə olunaraq təmir olunub. Giriş dəhliz kifayət qədər genişdir, döşəməsi istifoldur. Yataq otaqlarından birini göstərək. Yəni, mənzilin otaqları hər biri genişdir. Bu otaqda uzunluğu, eni, yəni hər bir şey genişdir. Mənzilin pəncərəsi parka baxır. Yeni Bakı yaşayış kompleksində bütün yaşam yükləri mövcuddur. Uşaq əyləncə parkları, market, aptek və sair hər bir şeyə yaxındır. Sanitar qovşağı və hamamı göstərək, döşəməsi istifoldur, tam təchizatı ilə duş kabinə içində yer ayrılır. Digər geniş yataq otağı. Mənzildə ağ tonlardan, ağ rənglərdən istifadə olunduğuna görə həqiqətən cəlbedici bir mənzildir. Və nəzərinizə çatdırım ki, mənzilimiz yer çəkən bir mənzildir. Sənəd kupçadır. Qaz, su, işıq daimidir. Kamera müşahidə sistemi də var. Lift də işlək vəziyyətdədir. Keçək qonaq otağını göstərək. Gözəl işıqlardan yığılıb. Və nəzərinizə çatdırım ki, mənzilimiz 70 kvadrat 3-ə düzəlmə bir mənzildir. Mətbəx hissəsi ara kəsmə ilə yığılıb. Tam təchizatı ilə mətbəx mebeli və s. Burada gözəl TV-stent yığılıb. Təkrar eləyim. Mənzilin sənəti kupçadır. 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 3 otağa düzəlməli 70 kvadratdır. Qiymət 115 min manata təklif olunur. İnşallah real alıcılara endirim olunacaq. Sağ olun. Kanalımıza dəstək olmağı unutmayın ki, belə gözəl ev və mənzillər sizin də qarşınıza çıxsın. Sizin də satdıq mülkləriniz varsa bizimlə tez bir zamanda əlaqə saxlayın ki, tez bir zamanda da satışına köməklik edək.